Salam, Allahdan hər bir evə ruzu bərəkət arz edirəm. Mən bugün lobya salatı hazırlayıram. Lobya salatı üçün bizə lazımdır. İlk öncədən lobyamızı axşamdan ilıq su ilə stava qoyur, səhər isə onu bişiririk. Baş soğan lazımdır, duru yağ lazımdır, limon suyu lazımdır, duz üstü, bir də petruşka lazımdır bizə. Soğanlarımızı çox nazik doğrayırıq. Mən bura 3 böyük soğan götürmüşəm. Lobyamızın soğanı nə qədər çox olarsa, o qədər dadlı olur. Yarım stəkan duru yağımızı tavamıza tökürük. Mən duru yağı götürmüşəm, kim istəsin zeytinyağı da götürə bilər. Soğanlarımızı isə bura əlavə eləyir. Biraz öldürürük. Soğanlarımıza biraz duz səpirik. Petruşkalarımızı da xırda xırda doğruyuruz. Soğanlarımızı başka soğanlar kadar kızartmadık. Bunu birazcık öldürür ve seviyoruz. Bu kadar. Gümüşalır. Soğanlar demiyorlar, gümüşalır. Biraz öldürdüğümüz soğanlarımızı salatımızın üzerine ilave edirik. Yağla birlikte. Bir dolu çay kaşığı tuz atırıq. Biraz da ilave. Yarım çay kaşığı süt atırıq. Petruşkamızı ilave edir. Bir dəstə petruşka var burada. 2 limonun da suyunu. Salatımız hazırdır, nuş olsun.